Salam, bugünkü nağılımızın adı Alma. Biri vardı, biri yoxdu. Uzun qulaqları olan dovşan meşə ilə gedərkən alma ağacının üstündə bir alma gördü. Dərib yemək istədi almanı. Ancaq nə qədər hoppandısa almanı dərə bilmədi. Dovşan ağacdakı qarğaya dedi. Qarğa, qarğa, bu almanı mənə dərərsən? Qarğa almanı dərdi. Amma dimdiyində saxlaya bilməyib yerə saldı. Dovşan almanı yerdən götürmək istəyirdi ki, alma yerindən tərpəndi. Otların arasıyla tük-tük-tük-tük səslərlə cəld qaçmağa başladı. Dovşan çox qorxdu. Sonra hər şeyi anladı ki, sən demə alma ağacın dibində yatmış kirpinin üstünə düşübmüş. Uşaqlar, sizcə kirpinin təhlükəli nələri olur? Kirpinin iğnələri olur. Dovşan qaçır, kirpi qaçır, dovşan qaçır, kirpi qaçır. Dovşan əsəbləşdi. Dur, dur, dayan, deyə qışqırdı. Mənim almamı hara aparırsan? Kirpi ayaq saxladı və dedi. Bu mənim almamdır. O, yuxarıdan düşdü və mən onu tutdum. Xeyr, bu mənim almamdır. Tez ol, onu mənə qaytar, deyə dovşan əsəbləşdi. Və bunlar dalaşdılar. Elə bu vaxt qarğı özün yetirdi. Hey, mübahisə etməyin, alma mənimdir. Onu mən dəlmişəm. Heyvanların hərəsi bir tərəfdən alma mənimdir deyə qışqırdılar. Onların səsi, küyü bütün meşəni bürümüşdü. Hətta davaya belə başladılar. Qarğa kirpinin burnunu dimdikləyir, dovşan kirpiyə təpik vurur, kirpi dovşanı iğnələr ilə sancırdı və beləcə öz güclərini göstərməyə başladılar. Birdən meşədən nərildili bir səs gəldi. Hey, nə olub burada? Niyə dalaşırsınız? Niyə qoymursunuz yatmağa? Uşaqlar, sizcə bu hansı heyvanın səsidir? Bəli, bəli, düz tapdınız, bu ayıdır. Dovşan, qarğa, kirpi üçü də bir ağızdan dilləndilər. Ayı, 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 sən meşədə hamıdan böyük və ağıllı heyvansan. Biz əminik ki, sən bizə ədalətli qərar verərsən. Onlar əhvalatı ayıya danışdılar. Ayı xeyli fikirləşdikdən sonra soruşdu. Mənə deyin qorum, almanı birinci kim gördü? Mən, deyə dovşan dilləndi. Bəs onu kim dərib? Mən, deyə qarğa qarıldadı. Mən isə onu tutmuşam, kirpi dilləndi. Aha, bu almadan demək ki, bərabər bölməlidir hamınıza. Hamınıza pay düşməlidir. Kirpi aparıb almanı dörd yerə böldü. Birinci gətirib dovşana verdi. Dovşan, dovşan, bu alma sənindir. Axı sən almanı görmüsən. İkinci qarğa sənindir. Çünki almanı sən dərmisən. Üçüncünü isə öz ağzına qoydu. Bu isə mənimdir, çünki almanı mən tutmuşam. Dördüncünü isə ayının pəncəsinə qoydu. Bu isə sənindir, ayı. Mənim niyə? Deyə təəccüblə ayı soruşdu. Bizi barışdırdığına və ağıllı hərəkət etdiyinə görə sənə təşəkkür edirik. Sən bizi qoymadın dalaşmağa. Və beləcə hələ öz alma payını yedi və razı qaldı. İndi isə gəlin uşaqlar, biz özümüz üçün alma payımızı bölə. Görək bizə necə düşür? Göydən üç alma düşdü. Biri nağıl danışanın, biri nağla qulaq asmaq üçün şərait yaradan anaların, digər isə nağla qulaq açan balaların. Gecəniz xeyirə.